məğlub oldu. Son arzuları ürəyində bir qartal çığlığı kimi səda saldı hər yerə. Dağlar sirkələndi. Dənizlər dağlara tab gətirmədi. Küstü ağaclar. Onlar bir daha yarpaq açmadı. Sustu bir də. Heç olmamış kimi. Elə bil yox imiş heç. Və o gedən getdi. Həyatının son dəqiqələrini doğma, ona hər şeydən əziz olan bağında keçirdi. Sanki hər şeydən vidalaşırmış kimi son dəfə xoşbəxt gülümsüyürdü o gün. Həyətdəki hər bir ağaca, çiçəyə, hətta quşlara toxunmaq istəyirdi son dəfə. Amma son dəfə dünya gözü ilə öz oğlunu görmək istəsə də, ona nəsib olmadı bu son arzu. Gəlmədi oğlu. İllərdə qoyub getdiyi yalnız ağ bir çək anasını axtarmırdı. Unutmuşdu onu. Nə deyəsən belə övlada? Axı, nə söyləyəsən? Elə bil heç onu körpəlikdən bu ana saxlamamışdı. Elə bil əziyyətini o çəkib, o böyütməmişdi. Oxuyub yüksək vəzifəyə yiyələnsə də adam ola bilməmişdi. Yalnız qadın. Vaxt var idi, o ev, o baxca səs-küydən lərziyə gəlirdi. Hətta qonşular belə evə yığışmazdı. Kişi rəhmətə getdikdən sonra ona elə bir həyatı, kərvandan ayrı düşmüş dəvərin səhrada əlatsız qalmasını xatırladırdı. Onsuz da bunun sonu yox idi. Beyninə yerləşdirilmişdi. Həmin gün libasını geyindi. Tərtəmiz saçlarını bağladı. Əvvəlcədən planladığı kimi həyata son dəfə gülümsəyərək vida etdi.